1 iyun 1950-ci ildə bugünün BMT-nin Baş Assambleyası tərəfindən qeyd olunması qərarı alınır. Həmin gün təşkil olunan Qadınların Beynəlxalq Konferansında uşaq hüquqlarının təmin edilməsi ilə bağlı təkliflər səslənib, elə həmin tədbirdə də 1 iyun tarixini Uşaqların Beynəlxalq Müdafiəsi günü kimi tarixə düşür. Dünyanın əksər ölkələrində olduğu kimi, bugün də Azərbaycanda qeyd olunur. Bildiyimiz kimi, 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi günüdür. Bu gözəl gün ilə əlaqədar 24 saylı Qolqət kənd kitabxanasında biz kitabxanaçılar uşaqlara, gül balalara həsr olunmuş tədbir hazırlamışıq. Tədbirdə kitabxanamızın balaca oxucuları öz şeirləri ilə bütün uşaqların bayramını təbrik edəcəklər. Çəpənək, mənəm qanadlı çiçək, adım ki çəpənək, al əldən xalların var, qızıl kimi parıldan, qanadımı açaraq, budak-budak uçaraq, yuvaq otağım ancaq, olur yaşıl bir yarpaq. Mənim dostumdur hər gün, İnci dilli göysündür, oynağımdır çöl çəmən, məni tutmaq istəyən. Ey mehriban uşaqlar, siz yaşayın bəxtiyar, mənim də bu dünyada başqa bir aləmim var. Mən çiçəkdən qorxuram, üstündə arı olur. Çiçəklər ağ olsa da, arılar sarı olur. Çiçəkləri görəndə arılar acır yaman, çiçəyində çəyindən arılar sancır yaman. Anam dedi ki, qızım, unut bu dərdi içəri, mən sən istəyirəm arılar çiçəkləri. Sevin, sevin ana vətən, təslim oldu zalim düşmən, zəfər ilə döndü ordu, artıq oldu şəndən də şən. Xoşbəxt elin coşur daşır, nümayişlərdə qaynaşır. Hər buzaqda toy bayramdır, şərlik sevinç başdan aşır. Sən bu xalqın sevincisən, gözəllikdə birincisən. Təbiyyətin sən qoynunda, ən dəyərli birincisən. Sevin, sevin, ana vətən, artıq oldun şəndən dəşən. Mehriban balalar, əziz uşaqlar, bir iyun gününüz mübarək olsun. Şühlə, məhəbbətlə yansın ocaqlar. Qəlbiniz sevinclə, fərəhlə dolsun. Sizin müdafiə gününüz bugün, atalı, analı, vətənli olun. Bütün günləriniz olsun toy düyün, böyük əməllərlə, işlərlə dolun. Azad ölkəmizdə indi siz uşaq, sizdən yetişəcək yazıcı, alim. Sabah olacaqsınız arxa və dayaq, mühəndis, diplomat, müəllim, həkim. Yetişin vətənə layiqli övlad, qoruyun hər qarış, torpağı, daşı, adınız vətənə yaraşan bir ad, ucalsın sizinlə vətənin başı.